Noyabrın 12-si Azərbaycan Respublikasının əsas qanununun, Konstitusiyanın qəbul edildiyi gündür. Azərbaycan Respublikası müstəqilliyini bərpa etdiyidən sonra yeni Konstitusiya layihəsi üzərində ciddi iş başlandı. 1994-cü ildə ümummilli lider Heydər Əliyevin sədirliyi ilə Konstitusiya Komissiyası fəaliyyətə başladı və layihə 1995-ci ildə ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu ilə Azərbaycan Respublikasının ilk Konstitusiyası qəbul olundu. Azərbaycan xalqı əsrlər boyu böyük mərhələlərdən keçib, nəhayət öz devlet müstəqilliyinə nail olub, milli azadlığına nail olub və ilk dəfədir ki, sərbəst, müstəqil, heç bir mərkəzdən, heç bir dairədən asılı olmayaraq, özü öz taleyinin sahibi olaraq, öz konstitusiyasını yaradır. 5 bölmə, 12 fəsil və 158 maddədən ibarət olan konstitusiya özündə ümumbəşəri dəyərləri təsbit etməklə insan onun hüquq və azadlıqları ali dəyərlərdir. Suverenliyin daşıyıcısı və hakimiyyətin yeganə mənbəyi Azərbaycan xalqıdır. Sosial siyasət insanın layiqli həyatını və sərbəst inkişafını təmin edən şəraitin yaranmasına istiqamətlənib kimi prinsipləri müəyyən edir. Konstitusiyaya 24 avqust 2002-ci ildə, 18 mart 2009-cu ildə və 26 sentyabr 2016-cı ildə referendum yoluyla əlavə və dəyişikliklər edilib. Azərbaycan xalqının mütləq əksəriyyəti təklif olunan dəyişikliklərə öz dəstəyini verdi. Bu da əslində bizim siyasətimizə növbəti dəfə xalq tərəfindən verilən böyük dəstəkdir. Mən şəxsən bunu belə qəbul edirəm, çünki təklif olunan dəyişikliklər biz tərəfdən irəli sürüldü və Azərbaycan xalqı, onun böyük əksəriyyəti bu referendumu hədd edir. Bu, əlbəttə ki, bizə əlavə güc verir.